Sağ ol, Melek. Sağ ol. Zəhmət olmasa bu dərmanlara baxarız da nə qədər eləyir. Qardaş, dəyişmək lazımdır. Qardaşım, məsləhətin nətəkarımız var. Qəşək firma təkarımız var. Sadəsi də var, prosu məsləhətçisi firmadır. Ayxan, 173 manat olur. Şey, bunun əvəz edicisi yoxdur. Yox, xanım, biz reseptlə işləyirik. Yaxşı, qalsın onu, çox sağ ol. Bəqə, niyə firma dərmanı satırsan ki? Onun əvəz edicisi var idi, bəlkə onun imkanı yoxdur. Mənlik deyil, baş həkim tapşırıb. Taxardın da sadəsini, niyə pulun soxaldın ki? Tanımadın bunu, baş həkimin oğludur da, millətin qanunu içində. Güya fərqi nə deyə, sadəsi ya firma təkəri. Onsuz da gec tez zibli çıxacaq idi.